Bu universitet kampusunda çalışıblar ki, kampusu mümkün qədər həm informativ eləsinlər, həm təbiət yönümlü eləsinlər, həm texnologiyanı qarşılasınlar, belə mix bir belə deyək məhsul yaratsınlar. Ən çox diqqətimi çəkənlərdən biri də bu oldu ki, yerdə bu fərqli olmaz, həm universitetin daxilində, həm belə deyək betonun üzərində məlumatlandırıcı yazılar və ya bəzi belə deyək motivasiya verici yazılar var yer üzərində, belə betonun üzərində. Məsələn, baxın bunu göstərim. OnePath Library qarşısında dayananda düşünürsən, neçə alim, tələbə, fikir insanı bu pillələrdən keçir. Görəsən, UPenn daha hansı dünya üçün önəmli ideyalara ilham olacaq? UPenn təkcə bir universitet deyil, Amerikanın ali təhsil tarixində əfsanəvi bir simvoldur. 1740-cı ildə Benjamin Franklin tərəfindən qurulmuş bu universitet ABŞ-da yaradılan ilk Ivy League məktəblərindən biridir. Franklinin praktiki bilik və vətəndaşlıq ruhu prinsipi bu gün də burada yaşamaqdadır. Kampusun ortasında yerləşən Locust Walk boyunca gəzdikcə bu ruhu hiss edirsən. Bura köhnə ilə yeninin, tarixlə gələcəyin əl ilə verdiyi bir yerdir.